Hocam, sentyabrın 27-sindən, yəni vətən müharibəsi başlayan dövrdən elə bil illər keçib, o qədər biz dəyişmişik, xəritəmiz dəyişib, dünya görüşümüz dəyişib. Amma artıq sülh vaxtına keçmək dövrüdür, düzdür. Hərbi vəziyyət qalır, amma biz yenə də sülh vaxtını yaşayırıq. Təbii ki, Qarabağ başlıca mövzu olaraq qalır, amma çoxlu işlərimiz var həm diplomatiya sayəsində, həm infrastruktur quruculuğunda. İndi əsas məsələ odur ki, bütün Azərbaycanın ərazisində internetə qadağa, məhdudiyyət aradan qaldırıldı. VPN-ləri hamımız telefonumuzdan sildik. Ona görə bizim sizə çatdıracağımız xəbərlər daha tez və daha əl çatan olacaq. Bizim kanalımızda Astarda izləməyi unutmayın. Xəbərdarlıqları da açın və həmçinin bizə abunə olun. Sosial şəbəkə istifadəçiləri VPN-in yeni açmasını tapıblar. VPN hərflərini deyirlər. Vermirdin Paşinyan, nə oldu? Моё время пришло. Дальше тебе придется идти без меня. Что? Ты должен верить. Мастер! Şuşada hərbi vəziyyətdir, təbii ki, bütün Azərbaycan ərazisində olduğu kimi, amma buna baxmayaraq Asan Radio artıq orada səslənir və Sevda Ələkbərzadənin Ulu Vətən mahnısı da həmçinin. Şuşa şəhərində Asan Radio-ya qulaq asırıq. Bəlkə də Azərbaycan radiolarının içində ilk radio, Asan Radio, Şuşa şəhərində. Nəsmi Paşayevi bu qədər keyfi kök görüb ürəkləndik və ondan xahiş elədik ki, bizim üçün xüsusi müxbirlik eləsin Başı Dumanlı Şuşamızdan xəbər verir Nəsmi Paşayevi. Başı Dumanlı Şuşa şəhərindən hər kəsə salamlar, bütün Azərbaycana salamlar. Çox möhtəşəm duyğular, möhtəşəm hisslər içərisindəyəm. Sevincimi, hisslərimi sözlərlə ifadə eləyə bilmirəm. Təəssüratlarım çox qarma qarışıqdır. Mənzərələr, dağlar, dərələr çox möhtəşəmdir. Üç tərəfli anlaşmaya əsasən dekabrın 1-nə qədər Ermənistan Silahlı Birləşmələri Kəlbəcər, Ağdam və Laçından artıq tamamilə çıxmalıdır. Bəli, onlar çıxırlar, bir çoxları isə orada barbarlıq eləyir təbii ki, özlərinə uyğun. Biz nələri görürük? Görürük ki, Kəlbəcərdən məsəl üçün çıxan insanlar Ağdamdan da həmçinin öz yaşadıqları evləri yandırıb çıxırlar. Ki, bizə yandıq, qındıq verirlər. Güya ki, biz onların donuz iyi verən evlərini neyəcəyirik? Pul bir bizdə, bir də ki, İngilisdə orada evlər tikəcəyik, ticarət mərkəzləri tikəcəyik, biz orada turizm mərkəzləri tikəcəyik, cənnətə çevirəcəyik biz Qarabağı. Lətfə kimi səslənir, amma valla uydursam bu qədər gülməli olmaz. Kəlbəcərdən qaçan bir ailə unitazı çıxarıb, təsəvvür edin, nə qədər vaxt təsir edib unitazı çıxartmaq üçün. Yəqin keçib gedəcək İravana, yaşadığı daxmanın ortasına qoyacaq. Deyəcək ki, bu qədim erməni unitazıdır, gəlib gedənə də deyəcək ki, bu mənə Kəlbəcərdən bir yadigardır. Həmişə belə edirlər, ağlayırlar, bu dəfə də unitazla bir faciə quracaqlar, mən sizə deyim. Burada bir hadisə mənim yadıma düşür. Cəbrayıl Tarix Diyarşünaslıq Muzeyinin direktoru Tariyel Abbaslı biləndə ki, ermənilər artıq Cəbrayıla yaxınlaşır, ev-eşiyini köçürtməmişdi. O, 16 min eksponatı muzeydən köçürtmüşdü Bakıya, təsəvvür edirsiniz. Bax, bu bizim aramızdakı fərqdir. Hərə bir sahədə qəhrəmanlıq eləyir. Tariyel Abbaslı həmin eksponatları xilas eləməsəydi, onlar qalacaqdı Cəbrayılda və təbii ki, talan olunacaqdı. Və onları bərpa eləmək təbii ki, çox müşkül məsələdir. Ermənistan Azıq mağarasında qanunsuz arxeoloji qazıntılar aparıb, buna ixtiyarı çatır. Maddi mədəni irsimizə aid olan, o cümlədən siz deyə söylədiyiniz Azıq mağarası ilə bağlı olan məsələləri, yəni çox ciddi ziyan vurubdur. İşğal altında dəqiq olaraq deyə bilərəm ki, demək ki, 34 müzeyimiz qalıbdır. Və bunlarda da harada 125 minə yaxın eksponat olub. 125 minə yaxın eksponatın yalnız və yalnız sadəcə 20 minə yaxın, 15-20 minə yaxın eksponat çox çətinliklə işğal arasının altından çıxardılıb. Birincisi, dəqiqləşdirək ki, bunlar bizə nə qədər ziyan vurublar. Və siyahlaşdıraq ki, tutalım ki, muzeylər istiqamətində bu qədər, tutalım ki, maddən digər maddi mədəni irsi, o cümlədən Azıq mağarası bizim maddi mədəni irsimizdir. Bəlkə də o UNESCO-nun siyahısına salınmalı olan bir abidəmizdir. Yəni, ora nə qədər ziyan dəyibdir. Hesablanandan sonra müvafiq orqanlar tərəfindən beynəlxalq məhkəməyə müraciət edilməli və onlardan kompensasiya tələb edilməlidir. Əlləri avtofay görməyən unitaz sevdalıları bizim ərazilərimizdən çıxır, gedir və təbii ki, ora birinci anama girir ordumuzdan sonra və bütün əraziləri minalardan təmizləyir. Ümumilikdə nə qədər ərazi təmizlənəcək və buna nə qədər müddət tələb olunacaq? Ümumi ərazinin 80-85% təhlükəli ərazi kimi qeydə alınmış və bunun da 30-35% mina ilə çəkilənmiş ərazilər kimi qeydiyyata alınmışdır.
Bugünə qədər hansı ərazilə minalardan təmizlənib? Füzuli, Cəbrayıl, Zəngilan yolu istiqamətində və digər bir xətt isə Füzuli, Cəbrayıl və Hadrut istiqamətində əsasən qeyd etdiyim kimi həmin ərazilərdə təmizləmə əməliyyatları yalnız humanitar məqsədli həyata keçirilir. Belə ki, humanitar dəhlizlərin açılması, yolların, keçidlərin, xüsusi obyektlərin, hal-hazırda qayıdış ilə əlaqədar olan xüsusi xidmət orqanlarının ərazilərinin yoxlanılması və təmizlənməsi həyata keçirilir. Bu həmin mina təmizlənmə prosesi nə zaman bitəcək? İşğaldan azad olunmuş ərazilər 5 il müddətinə tam olaraq mina və partlamamış hərbi sursatlardan təmizlənərək yerli sakinlərin ixtiyarına veriləcəkdir. Müharibəyə və Ermənistanın sarsaq iddialarına son qoyan anlaşmaya görə Naxçıvana yol açılacaq. Həm quru yolu da, həm də ki qatar olacaq. Sovet vaxtında belə bir yol vardı. Mənim yadımdadır ki, biz Bakıya gələn və Bakıdan qayıdan da həmin o yolla gedib gəldik. Çox rahat idi və zövqlü idi. Son vaxtlarda təbii ki, mən təyyariyə bilet tapa bilməyəndə İranın üzərindən Naxçıvana getmişəm taksiyinə və narahatlığı görmüşəm. 12 saat sürürdü yol və 4 gömrük görürdüm. İkisi İrana girişdə, bizimki və İranın və ikisi də İrandan çıxışda Naxçıvan tərəfdə. Bu 4 gömrüyü sadəcə olaraq keçmirdin. Hər dəfə bagaj endirilirdi aşağıya, yoxlanılırdı, təzdən yüklənirdi. Başqa bir əzab da var idi. Taksi ilə gedəndə gedirdin sərhəd boyunca, sərhədin o tayından bizim işğal olunmuş torpaqları görürdün. İnsana dağ çəkirdi həmin göründü. İndi biz öz torpağımızdan gedəcəyik. Bizim yolumuz var oradan və həmin o yol həm dəmir yolu olacaq, həm də ki qara yolu. Bu məsələni iqtisadçı izah eləyəcək. Azərbaycan həmin yoldan nələr qazanacaq? Azərbaycandan Türkiyəyə salınacaq yol ölkəmizin iqtisadiyyatında hansı rol oynayacaq? Hər iki ölkənin iqtisadi əməkdaşlığını, idxal ixrac əməliyyatlarını və turizm hərəkatını, insanların hərəkət etməsini rahatlaşdıracaq. Nəticə etibarilə malların sürətli hərəkətinə gətirib çıxaracaq və eyni zamanda da bu məhsulların, yəni idxal ixrac əməliyyatları zamanı idxal ixrac edilmiş məhsulların, materialların, aksesuarların maya dəyərinin aşağı düşməsinə gətirib çıxaracaq. Tətbiq ediləcək dəhliz həm Azərbaycan üçün olduqca əhəmiyyətlidir, həm Azərbaycanın müxtar respublikası olan Naxçıvan üçün olduqca mühüm əhəmiyyətlidir, yəni bunların ikisinin inkişafına ciddi təsir göstərəcək. Eyni zamanda da Türkiyə üçün əhəmiyyətlidir ki, Türkiyə birbaşa qardaş və dost ölkə olan Azərbaycanın ərazisini keçməklə artıq birbaşa Türkmənistana, Qazaxıstana getmə imkanına malik olur. 30 ildir işğal altında olan torpaqlarımıza artıq dövlətin əli çatdı və orada dövlət artıq yenidən qurulur. Hansı infrastruktur qurulmalıdır, hansı dövlət qurumları birinci getməlidir və hansı özəl şirkətlər də ora artıq ayaq aça bilər, bu barədə millət vəkili Fazil Mustafa. İşğaldan azad olunmuş ərazilərdə ilk növbədə hərbi qoşun növlərinin təhlükəsizlik baxımından yerləşdirilməsi zəruridir. Ardınca hüquq-mühafizə orqanlarının və xüsusi dövlət təhlükəsizlik xidmətinin müvafiq qurumları burada yerləşməlidir. İctimai iaşə, müəyyən dərəcədə sosial və kommunal xarakterli demək müəssisələrin orada təmin olunması vacibdir. Azərbaycan ən azı yaxın 6 ay ərzində əgər bölgədə sabitliyin təmin olunması mümkün olarsa, onda bu proseslər sürətlə həyata keçirə biləcək. Ermənistanın Azərbaycana indiyə qədər vurduğu ziyanı hesablamaq üçün bizim ölkəmiz BMT-yə və Dünya Bankına müraciət eləməyi planlaşdırır ki, hesablaq və görək ki, Ermənistandan nə qədər təzminat ala biləcəyik. Həm fərdi qaydada, həm də ki, dövlət olaraq biz Ermənistanı məhkəmələrdə süründürəcəyik. Hüquqşünas Ruslan Vəliyev Çırağovlar və başqaları Ermənistana qarşı işini xatırladır. Həm fərdi qaydada, həm də dövlət olaraq Ermənistan hökumətini Avropa məhkəməsinə verməyə hüququmuz var. Bizə maraqlıdır ki, belə bir hal baş verib və nəticəsi necə olub? 2015-ci ildə Avropa məhkəməsi Çırağovlara və digər Ermənistana qarşı işə baxdı və hüquqlarının pozulmasını təsbit etdi və vətəndaşların xeyrinə ilə qərar qəbul etdi. Həmən işə baxarkən Avropa Məhkəməsi Ermənistan dövlətini faktiki olaraq işğalçı kimi tanımışdır. İşğaldan azad etdiyimiz torpaqlara bizdən öncə qanun ayaq basır. Necə ki, müharibə dövründə biz bütün hadisələri bittə-bittə sənədləşdirirdik və kənara qoyurduq, elə də indi hər şey sənədləşdirəcəyik və Bazar.com Ermənistanın müflisliyini yaxınlaşdıracaq. Əksər hallarda, əgər məhkəmə pozuntunu aşkar eləyirsə, burada kompensasiya məsələsi müzakirə olunur və kompensasiya müəyyən olunur. Adətən məhkəməyə əgər lazımı sənədlər, lazımı qaydada
hazırlanmış, tərtib edilmiş sənədlər təqdim olunursa, onda Avropa Məhkəməsi kompensasiya məbləğinə baxır və müəyyən bir məbləğ təyin edir. Və təbii ki, kompensasiya məbləğini Avropa Məhkəməsi təyin eləmir. Yəni, vətəndaş özü müraciət edir və özünün dəymiş zərərin məbləğini göstərir. Avropa Məhkəməsi həmən məbləğdən irəli gələrək o məbləği ya təsdiq edir və yaxud da ki, hesab edir ki, məbləğ şişirdilibdir, onu azaldır və yaxud da ki, müəyyən bir hissəsini belə deyək də, təsdiq etmir. Amerikada sosial şəbəkə qalmaqalı yaşanır və təbii ki, figurantlardan biri də Trumpdır. O bəyan edib ki, Twitterdə və ya Facebookda qalmaq istəmir, oradan imtina eləmək istəyir və paralel olaraq keçmək istəyir alternativ bir platformaya, Parler'ə, onun ətrafı da eyni şeyi bəyan ediblər və hətta yarısı da keçib ora. Nəyə görə imtina eləyirlər Twitterdən və Facebookdan? Bəyan eləyirlər ki, çox böyük senzura var. Bəlli olan və qəbul edilmiş hər hansı bir fikrə müxalif fikir söyləyəndə sosial şəbəkələr profili bağlayır və işlətmək mümkün olmur. Yəni, demokratiyadan xəbər yoxdur, həm Twitterda, həm də ki, Facebookda. Həm seçkiləri, həm də ki, sonrakı bütün qalmaqalları izləyən Vaşinqtondakı xüsusi müxbirimiz Aynur Talıbovadır. İndiyə qədər Amerika tarixində bu seçkilərlə birlikdə bir yenilik yaşandı. Həm ümumi sayı hesabı olaraq indiyə qədər rekord sayda insan səs vermədə iştirak etdi və Biden'a səs verdi və eləcə də məntəqə sayılarının hesabına görə əslində rəsmən Biden Amerikanın 46-cı prezidenti seçilibdir. Gəlin ki, Trump bu nəticə ilə heç bir şəkildə barışmaq istəmir və hal-hazırda Trump və onun tərəfdarları 3 ayrı ştatda, hansı ştatlardan gedir söhbət? Arizona ştatında, Michigan'da və Pensilvaniyada səs vermə nəticələrinin sayılmamasına dair israr edirlər və oradakı səslərin yenidən sayılmasını israr edirlər. Nəticələrə ümumi hesabla təsir edəcək ya yox, hər halda bunu zaman göstərəcək, amma Amerika xalqı artıq demokratların qələbəsini qeyd eləyir. Ölkəmizdə çox populyar olan energetik içkilərin satışına məhdudiyyət qoyuldu. 18 yaşdan aşağı insanlar yeniyetmələr, həmin o içkiləri ala bilməyəcəklər. Eyni zamanda yeniyetmələrin həyatına, sağlamlığına və mənəviyyatına ziyan vuracaq sahələrdə işləmək qadağan edildi. Belə görünür ki, koronavirus adlı zillətdən artıq canımızı qurtaracaq. Ən azından onun sürətlə yayılmasının qarşısı alınacaq. Pfizer şirkəti və Almanya'nın BioNTech şirkəti artıq bəyan etdi ki, peyvəndə hazırlayıb. Kanada, Yaponiya və Avropa İttifaqı artıq sifariş etdi həmin o peyvəndlərdən. Düz də hələ təsdiq olunmayıb, Ümumdünya Səhiyyə Təşkilatı da təsdiq etməyib, amma deyilənə görə 90% qorunması var yoluxmadan. Xəstəlikdən qorunmaq üçün bu peyvəndi 2 dəfə vurmaq lazımdır. Orta hesabdan hərəsi 20 dollara başa gəlir. Bu da bizim pulundan hardasa 70 manat edəcək 2 peyvəndin ikisi də. COVID-19-a qarşı həmin o peyvəndi hazırlayan Almanya'nın BioNTech şirkətinin sahibləri Uğur Şahin və Özlem Türecidir. Ər arvaddılar. Uğur Şahin'in atası vaxtında Türkiyədən Almanya'ya köçmüşdü, əmək mühaciri idi və uzun müddət Ford zavodunda fəhli olaraq işləyirmiş. Azərbaycanda hər hansı bir peyvəndi sınaqdan keçirmək üçün Ümumdünya Səhiyyə Təşkilatının buna razılığı olmalıdır. Təsdiqləməlidir ki, bəli, bu dərmanı bu peyvəndi sınaqdan keçirmək olar. Koronavirusla bağlı vəziyyət qəlizləşir. Bir ara yadınızdadır, xatırlayırsınız, bir həftə bundan əvvəl hardasa göstəricilər biraz aşağı düşdü. İndi yenə kəllə çarxladım. Məsələ burasındadır ki, qonşu ölkədə Gürcüstanda ki, orada göstərici həmişə stabil olaraq aşağı olmuşdu. Orada da qalxıb göstəricilər və nəyə görə bu baş verir, özümüzü necə qoruyaq, nələr edə bilərik, bu barədə doktor məlumat verəcək. Koronavirusla bağlı ölkədəki vəziyyət necədir? Hazırda ölkəmizdə yeni növ koronavirus infeksiyasına yoluxma sayı artan tendensiyada davam edərək epidemik vəziyyəti daha da gərginləşdirilir. Yoluxma sayının statistik rəqəmləri heç də ürək açıcı deyil. Saya baxsaq, bu 4 rəqəmli ədədlər səviyyəsində davam edir hələ də. Sərtləşdirilmiş karantin yenidən ola bilərmi? Bunu ancaq gedişat göstərər, amma fikrimcə yoluxma və ölüm sayının bir tendensiyada yüksəlməsi ilə əlaqədar olaraq sərtləşdirilmiş qaydaların olması düşünülə bilər. İnsanlara tövsiyələrimiz, yəni hər zaman demişik, sosial məsafənin saxlanılması, məhdudiyyətlərə əməl olunması, sıx kontaktlardan uzaq durmaq, immun sistemini möhkəmləndirmək üçün balanslaşdırılmış vitamin və zəngin qidalardan istifadə etmək, normal yuxu rejiminə əməl etmək, vitamin, mineral defisitləri varsa bunu aradan götürmək lazımdır. Cenevrədə keçirilən Sotheby's hərracında Yakutiyada tapılan bir çəhrayı brilliant
od qiymətinə satılıb, 26 milyon dollara satılıb, naməlum bir şəxs telefonundan zəng vurub, gizli qalmaq istəyib və həmin o brilliantı alıb. Bu cür daşlar ümumiyyətlə nadirən təmiz olur. Birinci rənginə görə çəhrayı daş tam olaraq şəffaf olmur və onun içi çirkli də ola bilir. Bu tam olaraq brilliant kimi tərtəmiz və şəffafdır. Ona görə də bahadır. Ruslar bu 15 karatlıq çəhrayı brilliantı Qızıl Gül Xəyalı adını vermişdi. Eyni adlı bir aktlı bir balet vardı 1911-ci ildə Parisdə furor yaratmışdı. Bütün Paris onu izləməyə gəlirdi. Deyəsən elə ad düşərlidir. Qızıl Gül Xəyalı. Azərbaycana aid və yaxud da ki, Azərbaycana həsr olmuş lotlar da çıxarılıb Sotheby's hərracına vaxtında. Bu, təbii ki, xalçalardan tutmuş, rəsm əsərlərindən tutmuş, Nobelin saatına qədər olub. Amma ən bahalı satılan öz rəssamımız Tahir Salahovun Aydan əsəri olub, 269 min funt sterlində satılıb. Hər həftənin bazar ertəsi günü Astar News-un vaxtıdır. Saat 12-də təbii ki, siz bizi izləyə bilərsiniz. YouTube kanalında bizə abunə olun, bildirişləri də açın ki, hər dəfə xəbərdar olasınız. Salamat qalın.